Müğənni Gülşən bayramda geyindiyi transparan libasla tənqid edilmişdir. Sənətçi bu tənqidlərin qadına qarşı şiddət olduğunu deyib. O bildirib ki, səhnə geyimlərinə həyat yoldaşı Ozan Çolakoğlu daxil olmaqla heç kim qarışa bilməz. Azad bir beyinə sahibəm. Nə geyinəcəyimə özüm qərar verirəm. Başqası yox, ərim belə. İllərdir məni bu tərz paltarda görürsünüz. Tənqid etməyiniz qəribədir. Beyinlərin dəyişməsi lazımdır. Gülşən əri ilə bir-birlərinə hər zaman dəstək olduqlarını vurğulayaraq gündəmdə qadınların və kişilərin yaşadığı ciddi şiddət hadisələri var. Mən də Ozan da birik. Nə edəcəyimizə qərar verəcək yaşda və beyindəyik. Azadlığa mane olan hər şeyin qarşısına keçməliyik.